Realdasız Azərbaycan tarixinə ən dəhşətli və faciəli hadisələrdən biri kimi daxil olmuş Xocalı soyqırımının 29-cu il dönümü qeyd olunur. Hazırda Bakının Xətai rayonunda Xocalı qurbanlarının abidəsinə ucaldılan Anahray abidəsinin yanındayıq və artıq ziyarətçilər Xocalı qurbanlarını ziyarət etməyə başlayıblar. Onlar öz ehtiramlarını və hörmətlərini göstərərək abidənin önünə gül dəstələri düzürlər. Qeyd eləyək ki, bütövlükdə Azərbaycan xalqına qarşı yönəlmiş Xocalı soyqırımı öz ağlasılmaz qəddarlığı və qeyri-insani cəza üsulları ilə bəşər tarixində bir vəhşilik aktıdır. Ümumiyyətlə, ümumili lider Heydər Əliyev də hər zaman Xocalı soyqırımını, yəni amansız qəddar soyqırım aktı insanlıq tarixinə ən qorxulu kütləvi terror aktlarından biri kimi daxil olması haqqında fikirlər söyləyib. Qeyd eləyək ki, məhz nəyə görə ermənilər Xocalı şəhərini hədəf almışdılar? Bunun məqsədi nə idi? İlk olaraq biz o məsələyə toxunaq. Bu, bir tərəfdən Qarabağın dağlıq hissəsində Azərbaycanlardan ibarət olan və strateji əhəmiyyətli maniyəni aradan qaldırmaq idisə, digər tərəfdən ümumiyyətlə Xocalını yer üzündən bir dəfəlik silmək məqsədi idi. Çünki Xocalı şəhəri elə bir yaşayış məskəni idi ki, orada Azərbaycan tarixinin qədim növlərindən müasir dövrə qədər tarix və mədəniyyət ənənələrini özündə əks etdirirdi. Ümumiyyətlə, bu xüsusi mədəniyyət tarixinə Xocalı mədəniyyət, Xocalı Gədəbəy mədəniyyəti kimi düşüb. Qeyd eləyək ki, 1992-ci ilin fevralın 26-sında Ermənistan hərbi birləşmələri 7000 əhalisi olan Xocalı şəhərində genosid aktı həyata keçirib. Ermənistan hərbi birləşmələrinin şəhərə hücumu zamanı burada yalnız 3000-ə yaxın insan qalmışdı. Çünki mühasirədə qaldığı 4 aydan artıq zaman ərzində blokadada olduğu üçün əhalinin xeyli hissəsi şəhərdən çıxmaq məcburiyyətində qalmışdı. Onu da bildirək ki, Xocalı soyqırımı zamanı 613 nəfər öldürülüb, 1000 nəfər müxtəlif yaşlı dinc sakin aldığı güllə yarasından 50 olub, 106 nəfər qadın, 63 az yaşlı uşaq, 70 qoca öldürülüb, 8 ailə isə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 nəfər valideynlərindən birini itirib. Faciə baş verən gecə 1275 nəfər dinc sakin girov götürülüb. Onların 150-sinin taleyi indi də məlum deyil. Onu da qeyd eləyək ki, Xocalı soyqırımı 29-cu il dönümü bu il fərqli şəkildə keçirilir. Çünki Azərbaycan artıq qalib bir ölkədir. 44 günlük müharibə rəfəsində Azərbaycan ordusu düşmən üzərində öz gücünü göstərdi və dəmir yumruq öz təsirini göstərdi. Çünki dünən də Cənab Prezident İlham Əliyevin vurğuladığı kimi artıq Ermənistan ordusu çökdürülmüş vəziyyətə gətirilib. Yəni, artıq demək olar ki, Ermənistan ordusu yoxdur. Əgər yenidən hər hansısa bir təxribata əl atarsa, yenidən dəmir yumruq öz gücünü göstərəcək. Qeyd eləyək ki, biz Real Televiziyası olaraq hazırda Xətai rayonunda yerləşən Anaharayı abidəsinin önündə çəkiliş aparırıq və burada Xocalı qurbanlarının Xocalı qurbanları yad edilir. Onu da vurğulayaq ki, 44 günlük müharibə rəfəsində Xocalı soyqırımının intiqamı da alındı. Məhz bu müharibə dövründə Seyran Ohanyan, Mkrtiçyan kimi Xocalı cəllatları öz payını aldı. Artıq onlar barəsində Azərbaycan məhkəməsi öz işini görür və onlar öz layiqli cavablarını almağa başlayıblar. Xocalı soyqırımı ümumiyyətlə öz faciəli hadisələrinə görə dünyanın Hiroşima, Nagasaki, Xatın kimi hadisələri ilə eyni sırada dayanır. Çünki bu, bəşər tarixinə qarşı törədilmiş ən ağır cinayət aktlarından biri kimi qiymətləndirilir. Ümumiyyətlə, Xocalı soyqırımı dünya səviyyəsində də bir terror aktı kimi dəyərləndirilir. Xocalı soyqırımı deyin ki, Azərbaycan tarixinin, ümumiyyətlə, bəşər tarixinin ən ağırlı, acılı faciələrindən biri kimi səciyyələndirilir. Çünki burada erməni silahlı birləşmələrinin dinc əhaliyə qarşı törətmiş olduğu qırğınlar, ölüm hadisələri
ermənilərin hansı çirkin niyyətdə olduğundan xəbər verir. Lakin artıq həmin günlər geridə qalıb, Azərbaycan ordusu düşmən ordusunun öz layiqli cavabını verib və düşmən ordusu, yəni Ermənistan ordusu artıq yox bir səviyyəsindədir. Bir daha vurğulayaq ki, Real Televiziyası olaraq biz hazırda Bakının Xətai rayonunda Xocalı qurbanlarının abidəsinə ucaldılmış ana harayı heykəlinin qarşısındayıq və burada olmamızın əsas məqsədi Xocalı soyqırımının 29-cu il dönümü ilə bağlıdır və soyqırım qurbanlarını almaq istəyən şəxslər öz ehtiramlarını və hörmətlərini göstərərək abidə önünə gəlir və ziyarətini başa vururlar. Realı izləməkdə davam edin, növbəti saatlarda yenidən görüşmək ümidi ilə.